Dünənlərin məni təqsirləndirilən şəxs qismində cəlb etdilər Səbail rayon məhkəməsində. Bugün isə Binəqədi polis idarəsində mənə xuliqanlıqda ittiham elan etdilər, təqsirləndirilən şəxs kimi tanıdılar. Bu iş barədə mən əvvəl məlumat vermişdim, yadınızdadırsa da Hafiz Hacıyev mənə ən ağır ifadələrlə, dəfələrlə təhqir etmişdi. Mən onu verdim Nərmanov məhkəməsinə. Nərmanov məhkəməsində ikinci məhkəmədən sonra məhkəmə qərar qəbul elədi ki, Hafiz Hacıyev məcburi qaydada gətirilsin məhkəməyə, o gəlmədi. 8-ci məhkəmədən sonra məhkəmə elan elədi ki, işin baxılması üçün göndəribdi Binəqədi rayon məhkəməsinə. Getdim Binəqədi rayon məhkəməsinə, hələ sentyabr ayıydı. Birinci dəfə mən getmədim, nümayəndəm getdi. Hakim Rəşad Əliyev tələb eləmişdi ki, özü gəlməsə baxmayacaq. İkisi oktyabrda, səhər saat 9-da mən oldum Binəqədi məhkəməsində. Mən Rəşad Əliyevin hansı zalda iclas apardığını bildiyimdən birbaşa həmin iclas zalına getdim. İclas zalının qapı bağlı olduğuna görə bu məhkəmənin binanın arxa hissəsidir. Ön hissəsinə keçdim, qapıda duran təhlükəsizlik xidmətinin işçisindən xahiş elədim ki, hakim Rəşad Əliyevə deyin ki, Aslan İsmailov gəlibdir. Və yenidən keçdim arxa tərəfə məhkəmə zalının qapısına. Təxminən 1-2-3 dəqiqədən sonra qapını açdılar. Keçdim, içəri əyləşdim hakimi gözləməyə. 9-da təyin olunmuşdu məhkəmə, ona 20 dəqiqə işləmiş təxminən. Bir nəfər gənc oğlan gəldi. Aslan mənim, siz Hafiz Hacıyevin işi üzrə gəlibsiniz, dedim bəli. Zalda da 2 nəfər var idi. Soruşdu, bunlar nə işlə gəlib? Dedim ki, mən bunlardan soruşdum, başqa işlə, amma siz də soruşun. Soruşdular ki, siz Hafiz Hacıyevin bir işi ilə gəlibsiniz, dedilər, yox. Həmin olan məhkəmə iclas katibi kimi, yəni məhkəmə iclas katibi idi. Dedi, gedirəm, indi Rəşad Əliyev gələr. Üstündən təxminən 10 dəqiqə keçdi, bir qadın hakim gəldi. Hakim gəldi, əlində bir iş, başladı bu işlə təxminən 10 dəqiqə, bu işdə gələn varmı, başqa kim gəlib, danışdı, işi oxudu, sonra çıxdı, getdi. Bu çıxanda bundan da xahiş elədim ki, sizdən xahiş edirəm. Hakim Rəşad Əliyevə deyin ki, mən 40 dəqiqə də gəlib gözləyirəm. Dedi, yaxşı Aslan mənim, deyərəm. Bu gedəndən təxminən 5-10 dəqiqə sonra başqa bir oğlan gəldi, təqdim elədi ki, mən Hakim Rəşad Əliyevin köməkçisiyəm, Aslan mənim, siz nəyi gözləyirsiniz? Dedim, Rəşad Əliyev, 40 dəqiqədir gözləyirəm. Dedi, axı, biz işə baxmışıq. Dedim, necə? Gülümsəyərək cavab verdi ki, Aslan mənim, biz baxdıq, sizin məhkəmə prosesinə gəlmədiyinizə görə işi baxılmamış saxladıq. Mən baxdım, dedim ki, gedin Rəşad Əliyevə deyin, İsmaila deyir ki, ayıbdır. Heç olmasa gəlsin, qərarı mənim iştirakimlə elan eləsin ki, görüm nə əsaslandı. Bu çıxdı, getdi, qapını orada arxadan bağlayırlar. Zaldan koridoradır, koridor gedir hakimin otağına. Təxminən bir 5-10 dəqiqə heç kim yoxdur. Mən qapını, adi qaydada necə qapını ki, döyürlər. Döydüm bir neçə dəfə, gələn olmadı, keçdim yenə ön hissiyə. Yenə təhlükəsizlik xidmətindən xahiş elədim ki, xahiş eləyirəm hakim, deyin ki, gəlsin, qərarı elan eləsin. Sonra çıxdım, gəldim, yenə zalda oturdum, heç kim gəlmədi. Dərhal gəldim işə, yeni ərzə hazırladım, eyni məzmunu və həmin günü təxminən saat 4-də aparıb dəftərxanaya qeyd etdirmək şərtindən təhvil verdim. Bundan sonra həmin o iş üzrə ayın 9-u məni başqa hakim çağırdı ki, Rəşad Əliyev yox, indi mən baxıram işə. Hazırlıq iclası təyin elədi, keçirdi. Mən xahiş elədim ki, Hafiz Hacıyev onsuz da məhkəməyə gələn deyil, birbaşa məcburi gətirilməklə bağlı qərar qəbul edin. Hakim dedi, mən əmin eləyirəm ki, gələcəkdir. İndi dəqiq deyə bilmərəm, ya 12-si, ya 13-ü, bir daha mən oldum məhkəmədə. Hakim dedi ki, mən indi qərar çıxardacam ki, gəlsinlər. Yenə o təyin elədi, indi yadımda deyil, hansı tarixə. Bundan bir gün sonra mən Binəqədi polis idarəsində oldum, 14-ü.
Binəqədi polis idarəsində başqa bir işlə iştirak elədim, gəldim. 16-sı oktyabrda mənə müstəntiq zəng elədi ki, Aslan müəllim, siz Binəqədi polisinə gəlməlisiniz. Nə ilə bağlı? Haqqınızda cinayət işi var. Nə işi? Gəlin bildirərik. Dərhal oturdum, getdim. Mənə elan elədi ki, siz məhkəmə zalında olanda güya hakimi təhqir eləyibsiniz. Hakim çıxıb gedib sonra yumruqla qapını vurubsuz və sizin yumruğunuz nəticəsində qapının suvağı tökülüb, ictimai əsayiş pozulub və məhkəməyə ziyan dəyibdir. Mən bunun quramı olduğu aydın oldu, mən dərhal vəsadət verdim müstəntiqə ki, xahiş edirəm həm məhkəmə zalında, həm məhkəmə koridorunda, həm məhkəmənin önündə, arxasında ona yaxın video kamera var. Kameranın görüntülərini gətirin. Bir də ayrıca vəsadət verdim ki, mənimlə o ifadəni verən adamlar arasında üzləşmə keçirin. 16 oktyabrdan bəlkə 100 dəfə mən müstəntiqə zəng elədim ki, üzləşmə keçirsin, keçirmədi və hər dəfə deyilən elədi, bildiyimə görə işin içində də var ki, dəfələrlə çağırılsalar da nə hakim, nə tanımadığı məhkəmənin işçiləri mənlə üzləşməyə gəlməyiblər. Bugünləri müstəntiq çağırdı, iddiam elan elədi, təqsirləndirilən şəxs qismində tanıdı. Başqa yerə getməmək haqqında iltizam aldı və elan elədi ki, işin istintaqı qutarıb. İndi bayramlardan sonra, yəqin 28 maydan sonra mən gedib iş materiallarla tanış olacağım ki, söhbət nədən gedir. Mən bir şeydir, burada məqsəd, yəni mən bu barədə Facebook səhifəmi izləyənlər bilirlər ki, mən demişdim ki, mənə dəfələrlə xəbərdarlıq olmuşdu ki, Facebook səhifəmdəki yazıları dayandırım. Yumurta mafiyasıdır, onkologiya mafiyasıdır, dərman mafiyasıdır, məhkəmə özbaşınalığıdır, bu barədə yazmayın. Fikrət Məmmə, Ədliyyə Naziri Fikrət Məmmədovun korrupsiyalarından, Prezidentin köməkçisi Əli Həsənovun Azərbaycan xalqının milli mənəvi dəyərlərini korramasına birbaşa başlıq etməsinə yazmayın. Mən də hamısına dəfələrlə demişdim ki, mən heç nə iddialı deyiləm. Nə pula, nə vəzifəyə, mən Azərbaycan vətəndaşıyam. Həm kifayət qədər yaşım var, həm də bu ölkə üçün mən buranı özümə vətən sayıram. Bugün mənə hücum eləyənlərdən fərqli olaraq, mən Azərbaycanı yem yeri, rüşvət yığmaq yeri, eş, işrət yeri görmürəm. Buranı vətən sayıram və vətənimdə baş verən özbaşınaqları da işıqlandıracam. Mən bilirəm ki, bu iki cinayət işindən sonra yenə işlər olacaq. Başqa işlər, nə işlər olacaq bilmirəm. Amma buradan bir daha elan eləyirəm. Heç nədən geri çəkilən deyiləm. Fikrət Məmmədov, Əli Həsənov kimi korrupsiyonerləri ifşa etmişəm. Bundan sonra da ifşa edəcəm. Yumurta mafiyasını ifşa etmişəm. Bundan sonra da ifşa edəcəm. Milli Onkologiya Mərkəzində baş verən faciələri işıqlandırmışam, bundan sonra da işıqlandıracam. Dərman mafiyası haqqında yazmışam, bundan sonra da yazacam. Psixotrop dərmanların, narkotik tərkibli dərmanların apteklərdə reseptsiz satışını işıqlandırmışam, bundan sonra da işıqlandıracam. Məmur oliqarxlar tərəfindən yaşıllıqların məhv olunması barədə yazmışam, bundan sonra da yazacaq. Qısa bir şey demək istəyirəm. Mən yaşım 60-ı keçib, bugün mənim üstümə hücum çəkən Əli Həsənovlardan, Fikrət Məmmədovlardan fərqli olaraq, mən həyatında uğur qazanmış adamam. Uğurlu həyat yolum olub. Şərəfli həyat yaşamışam. Sağlam gözəl ailəm var. Şərəfli zəhmətkeş, təmiz, vətənpərvər balalarım var. Yəni, bugün heç nə ehtiyacım yoxdur. Yeganə bugün ehtiyacım odur ki, nə qədər ki sağam, Fikrət Məmmədovlar, Əli Həsənovlar, bunların bu ölkəni düşmən kimi talamalarına, milləti məhv etmələrinə gücüm çatana qədər müqavimət göstərəcəm. Bircə şey deyim,
Əli Həsənovun, Fikrət Məmmədovun balaları bu gün hardadılar? Onları araşdırın. Talanmış pullar hesabına bu gün Azərbaycanda eş işrət çəkirlər. Heç bir də hərbi xidmət keçməyibdi. Mənim balalarım öz zəhmətinə, biri Vaqif Amerikada, Ziyəddin Almaniyada, Ludwig Vaqif Amerikada, California State Universiteti, Ziyəddin Almaniyada Ludwig Maximilian Universitetlərini fərqlənmə diplomu ilə bitiriblər. Hər ikisi xaricdən qayıdıb, gəlib hərbi xidməti keçib, yenə gedib öz işlərlə məşğullar. Mən bir daha təkrar edirəm. Məni büyünlərim bu cılız, murdar hərəkətlə qorxutmaq istəyənlər, işdən yayındırmaq istəyənlər bilsinlər ki, bu əbəsdir. Bəli, mənim sağlamlığıma sarsıdıcı zərbə vururlar. Amma bilsinlər, mən bunların heç birini Əli Həsənovlara, Fikrət Məmmədovlara bağışlamayacaq. Bir daha deyirəm, mən heç vaxt qisasçıl olmamışam. Bugünə qədər də hamıyı bu işlərdən uzaq durmağa çağırmışam. Amma bu murdarlıqlardan sonra haqqımda olanları nə Fikrət Məmmədova, nə onun buyruq qulu olan Zakir Qaralova, nə Əli Həsənova bağışlayan deyiləm. Nə qədər sağ olacam, onların məsuliyyətini tələb edəcəm və buna nail olacam. Mən olmayandan sonra mənim balalarım onlardan və onların balalarından bunun hamısının qisasını alacaqlar. Bunu bilsinlər. Bu ölkə bunların dədə malı deyil. Və bu xalq, Azərbaycan xalqı onların qulu deyil. Mən də bu xalqın bir nümayəndəsi kimi və vətənin bir oğlu kimi onları ifşa etməkdə nə qədər sağam davam edəcəm. Sağ olun.